Elə bir şey tapmışam ki, Novxanı ərazisində. Çox müəmmalı bir şeydir. Biz bu günə kimi də bilmirik ki, o nədir. Sualtı aləm bizim üçün tapmaca olaraq, hal-hazırda tapmacadır. Qırşağı dənizində olub. Mən görmüşəm ki, heç kim getmək istəmir də o insanın dalında. 90% olur ki, o onların ikisi də boğulurlar. Düşünmədən insan səni boğur. Kimin ikinci ildən başlamışam hərbi xidmətdən. Səridə hərbi dəniz qüvvələrində olmuşam və dalğıc karyeramı oradan başlamışam. Səfər bəy, suyun altı daha çox maraqlıdır yoxsa suyun üstü? Yer kürəsinin 70% sudan ibarət. Yəni suyun altında bizim indən belə görmədiyimiz və görə biləcəyimiz milyonlarla deyirəm ki, bəlkə də canlılar var. Yəni minlərlə yerlər var ki, biz onları hələ də görməmişik. Yəni su altı aləm bizim üçün tapmaca olaraq hal-hazırda tapmacadır və bəlkə də 100 illiklər boyda belə olaraq gedəcək. O biri dənizlərdəki qədər balıqlar və s. canlılar yoxdur. Xəzər dənizi nə qədər müharibələr görür. Səngimuğan adası ərazisində Mənədi xanla 140 gəmilik bir orduyla böyük bir dəniz döyüşü olub ki, orada batırılan yüzlərlə gəmilər hamısı indi Xəzər dənizinin dibindədir. Taxta gəmilər, yəni belə bu müasir metal gəmilər, yəni çoxdur Xəzər dənizində. Bəndavan burnu deyilən bir yerdə bizim 7-ci, 8-ci əsrə aid sualtı şəhər, batmış şəhərlərimiz var. Quştəpsi 1, Quştəpsi 2. O şəhərin qalıqları var orada. 7-ci, 8-ci əsrə aid saxsı qablar var ki, üzərində heyvan şəkilləri, inanırsınız elə bilir bunlar bugün çəkilir. Mənim özüm cürbəcür yerlərdən çoxlu qəpiklər tapmışam. 1600-1700-ci illərə aid Xəzər dənizindən. Məsələn, Yekaterinski dvor, Yelizavetski dvor, Ruslar dövrlərinə aid qəpiklər tapmışam. Xəzər suitçisi Xəzər dənizindən başqa heç bir yerdə yaşamır. O da çox maraqlı bir canlıdır. Yəni doğulanda ağ appaq qarı kimi olur, böyüyəndə rəngi boz rəngdən axırda qara rəngə çevrilir. O da bir unikal bir heyvandır. Bu dalğıc çedra kostyumudur. Bu neoprendəndir. Xüsusi bu deməli soyuqdan qorumaq üçün, yəni suda biz üşüməməyimiz üçün hazırlanmış bir kostyumdur. Jileti geyinirsən və bu jileti də şişirmə olur. Yəni bu jilet də səni artıq üzməyə qoymur. Yəni biz bu avadanlıqları geyinəndən sonra quruda onlar çox ağırdır. Amma suda biz əlavə ağırlıq kəməri bağlayırıq, üzərində qurbuşun başları ki, biz bata bilək. Yəni su altında biz əllərdən istifadə etmirik. Bunu siz full komplet geyində 25-30 kg arası çəki olursunuz üzərində. Ancaq suda o olur sıfır. Dünyada gravitasiyanın olmadığı yer, yəni iki yerdir də, bir kosmosdur, bir də suyun altıdır. Biz quruda necə hərəkət edə bilirik? Sağa, sola, qabağa, geriyə. Bununla da bizim hərəkət bitdi. Amma su altında əlavə iki istiqamət deyil, yuxarı və aşağı. Yəni su altı aləmin əsas özəlliklərindən biri odur ki, insan çəkisizliyi hiss edir. Elə bir şey tapmışam ki, Novxanı ərazisində. Bu günə qədər də onu Rusiyadan, Türkiyədən, bütün belə də, dünya göstərmişəm, heç kim başa çıxmır ki, bu nədir. Yəni biz ona baxırıq, gəmi topunun arxa hissəsində də oxşuyur. Biz necə? Yəni çox müəmmalı bir şeydir. Biz bugünə kimi də bilmirik ki, o nədir. Və onu oradan çıxartmaq da mümkün deyil. Bu yaxınlarda mən çox qədim, yəni orta əsrlərə aid daş bir lövbər tapdım suyun altında. Bax burada gördüyünüz adanın arxasında bayaq uşaqları aparmışdım tələbələri, orada da göstərdim onlara. Bir dənə də lövbər, daha doğrusu iki dənə tapmışam burada. Biri adaya yaxındır, biri adadan bir 30-40 metrə aralıdadır. Mistik yerlər var. Heç tora düşmüşsün? Bəli, olur. Olur. Yəni bu bıçağı gördüyünüz kimi, baxın. Bunun üzərində gördüyünüz bak, qayçı da var. Bunun arxası elə düzəlib ki, su altında məsəl üçün görürəm ki, o birisi dalğıc məndən uzaqlaşır. Və mən danışa bilmirəm orada. Biz əllərlə, işarələrlə danışırıq. Bak, bu görürsün, siqnal vermək üçün bana. Su altında səsin sürəti qurudakından 5 dəfə çoxdur. Və ona görə o bir anlığında mənə eşidir. Və o dediyiniz tor işinə gələndə, bəli, başıma gəlib, ilişmişəm və dalğıc işinin əsas qaydalarından, kurallarından biri budur ki, dur, düşün, uyğula. Yəni, dur, düşün və ondan sonra hərəkət edir. Yəni, vəziyyəti qiymətləndirib və ona uyğun olaraq da reaksiya vermək. İnan mənə ki, hər bir vəziyyətdən çıxış yolu tapmaq olur. Bizim minə yaxın dalğıcımız var, amma belə deyək, ölkədə həqiqətən də sualtı idman federasiyası deyilən bir şey yoxdur. Bu mənim çox yaralı yerimdir bu mövzu. Dəniz olmayan ölkələr sayıram. Belarusiya su
Sualtı İdman Federasiyası var. 18 dalğıc klubu var. Bu qonşularımızdan, yəni Gürcüstan, Sualtı İdman Federasiyası var, Kazakistanın var, İranın var. Və ən mənim üçün təsir edici odur ki, heç özünün gölü olmayan, yəni Azərbaycanın olan Sevan gölünü belə deyə də mənimsən Ermənistanın belə Sualtı İdman Federasiyası var. Ermənidən dalğıc olanda mən kosmonavt olacağam həmən gün. Mən o bir işimdən qazandığım pulu da dünyaya xərcləyirəm. Mən burdan heç nə qazanmıram. Məsəl üçün elə bir külək olub, elə bir hava olub ki, bir şağı dənizində olub. Mən görmüşəm ki, heç kim getmək istəmir də o insanın dalınca. Yəni çox yəni onun arxasında getmək səni o səni də öldürə bilər orada. Belə deyək, yəni xüsusi hazırlıq keçməmiş bir insan elə bir vəziyyətdə olan insanı xilas etməyə gedərsə, 90% olur ki, o onların içində boğulur. Çünki orada düşünmədən insan səni boğur, belə deyək. Yəni elə bir vəziyyətdə olub xilas eləmişəm. Bir xanım olub xilas eləmişəm. İlin 12 ayı mən sudayım. Çalışıram ki, bu işimə aid bilmədiyim heç bir şey qalmasın.